Aprel 24'ü Bakıda və Abşeranda havanın dəyişkən buludlu olacağı, tutulacağı, əsasən yağmursuz keçəcəyi bildirilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə gecə və səhər bəzi yerlərdə duman olacaq, şimal-qərb küləyi əsəcək. Temperatur gecə 8-12, gündüz 15-19 dərəcə isti, atmosfer təzyiqi isə 756 mm civə sütun olacaq. Sabah Naxçıvanda arabir yağış yağacaq, bəzi yerlərdə duman olacaq. Temperatur 13-17 dərəcə isti gözlənilir. Azərbaycanın bəzi dağ-təyə və dağlıq rayonlarında fasilələrlə yağış yağacaq, ayrı-ayrı yerlərdə qısa müddətli intensiv olacaq, şimşək çağacaq, dolu düşəcək, dağlıq ərazilərdə qar yağacaq, duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək, temperatur gecə 8-12, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 13-18 dərəcə isti olacaq. Fövqəladə Hallar Nazirliyi gözlənilən küləkli və qeyri-sabit hava ilə bağlı əhaliyə müraciət edib, Doğru Xəbər Azərbaycan bildirir ki, müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yaxın günlər ərzində bir sıra ərazilərdə güclü külək əsəcək, ayrı-ayrı yerlərdə intensiv yağış yağacaq, bəzi dağ çaylarında qısa müddətli sel keçəcək, şimşək çağacaq. Qeyd olunanları nəzərə alaraq Nazirlik təhlükəsizlik qaydalarını bir daha nəzərinizə çatdırır. Belə ki, güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Bundan əlavə, güclü küləyin baş verən yanğınların söndürülməsi ilə əlaqədar yaratdığı çətinlikləri nəzərə alaraq, küləkli havada yanğın təhlükəsizlik qaydalarına da xüsusilə ciddi riayət edilməlidir. Həmçinin kiçik həcmli gəmi istifadəçiləri belə hava şəraitində dənizə çıxmağın qadağan olunduğunu nəzərə almalıdırlar. Eləcə də intensiv yağıntıların səbəb ola biləcəyi sel və daşqından qorunmaq üçün sel və daşqın təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə olunur. İldırımla bağlı təhlükədən qorunmaq üçün elektrik cihazlarını şəbəkədən ayırmaq, telefonla danışmamaq, açıq havada olarkən elektrik xətti, ildırım ötürücüsü, navalça və antenaya yaxınlaşmamaq, hündür ağacların altında daldalanmamaq, bu məqsədlə nisbətən çökək yer seçmək lazımdır. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Hər hansı ciddi təhlükə olduqda 112-yə zəng edin.